İcazı olla bu cür millət qışdə qarnası yoxla qırırlar. Ha, bu da bir damda suyu. Yox, babi, heç dət yox. Bu rəslən baxmadı. Gündə də getdi, gəldi ki, gəlmədən yoruldu. Allah sənə əzmək. Amin eləsin. Ulan, hoş geldin. Yaxdır, sağ olun. Yabrı, Cabrı, xeybərdə, sağ Cabrı. Cabrı, da oğlum, dün nə? Söz də, Cabrı deyil. Gəl də başlan. Allah sənə əzmək. Heç bir... Çadırda qalmışsınız bu vəqə. Bəli, baba çox vermişdi. Bir işdə. Vay da getdi, gəldi, yoruldu da oturmuş. Hə, Allah köməyinə. Bəli, baba. 27. Tənzərə də şeylər gəlir, deyil mi? Gəlir, gündə qorxmur. Evə şeyəcəyəm. Baxa bilirsən, baxdayım, həftə gəlir. Hə, Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Tiçimlə tiçin tuzladı. Nə yerdədir satdınız? Orada dişləmir. Dişləmir. 3 dənə pey almışam. Hamısını yox. Hə. Bu 3 ayda. Bə. Bax, bax. Vallah köməyiniz olsun. Şoför gəl bir qoy, şoförün də versin. Baba gəlin bir başla. Deyincə. Nə var çətdilər? Nə bu deyirsiz? Neyinisiz? Dəftər çənəm də ya. Çadırın içinə baxa bilmirəm. Su dolu, çatıram çox. Siz uşaqlar ölürlər. Çox soyuq olur, nə? Bəli, soyuq olur. Gətirib zilinizə tutmuşuqsa, soyuq olmaz. Yetişmədilər, ha, bizim. Bu qar gün düşüb, dəriyiz, soyuq uşaqlar. İçində körp uşağımız var. Səhərədən ilə soyuqda ağlayın. Otun çayda bütün, ha? Sağ olun, kız. Görürsən nə məzik var? Elə altıda da bu tuzda bu tava. Görürsən. Bunları götür. Bax, bu yazıqlara bir yetişin axı. Görürsən bu tava su dolub şeydir bu kinə. Hər şeyimiz zadımız sudur bu. Hər zat sudur. Bir laylon var, bir macun. Laylon, nə laylon? Və səval yığırlı, nə oxuyur? Yeri qoşunun həyətdən gətirdi. Qotma qoş həyətdə bir laylon var. Nə tavuk?